mənə yaşayırdı da neçə vaxt. Rəsmi xanımım deyirdi, belə yaşayırıq. Alt paltarım da qan içində idi. Gördüm, gəlir üstümə, əlində bu boyda bıçaq. Mənə görə öz rəfiqəsini öldürüb, tutulmuş. Bakıda rəfiqələr arasındakı mübahisə bıçaqlanma ilə nəticələnib. Hadisə Xəzər rayonu Mərdəkan qəsəbəsi Şəh küçəsində yerləşən gördüyünüz bu evdə qeydə alınıb. Belə ki, əvvəllər də məhkum olmuş və hadisəni törətməkdə şübhəli bilinən Zəminə Babayeva onlara qonaq gələn Valih Məmmədova bıçaqla xəsarətlər yetirib, daha sonra isə öz rəfiqəsi Lalə Vəliyevanı bıçaqlayıb. Zərər çəkən Valih Məmmədov və Lalə Vəliyeva 2009-cu ildən etibarən birgə yaşayırlarmış. Onlar ötən gün Mərdəkanda yaşayan Zəminə Babayevanın evinə qonaq gediblər. Valih Məmmədov deyir ki, təqsirləndirilən şəxslə Lalə Vəliyeva arasında heç bir problem olmayıb. Mənə yaşayırdı da, neçə vaxt. Rəsmi xanımım deyirdi, belə yaşayırıq. Hələ bir tikə çörə yedik, mən olduğum danışı zamanı. Araq da almışdım, toyuq da almışdım. Qonaq gəldim, birdən oğlan heç nə olmaz. Pulunu bazarlıq eləmişdim, qardaş, arağınaca. Yüz vurdum ki, dedim, halım yoxdur, çatışmır havam. Məndə var da bu ürək. Dedi, ged gir baseyniyə, səhərindən, gəl otur. Girdim, çıxdım baseynadan, dedim, gedim, yaşdı da paltarım. İçəridə deyişim paltar. Hə, getdim, mənə bağışlasın xanım da mən. Şalvarımı çıxartdım, şortiki çıxartdım. Gəndə, elə alt paltarım da qan içindədir. Gördüm, gəlir üstümə, əlində bu boyda bıçaq. Dedim, xanım, nə olub? Zəminə xanım, nə olub? İb atdı bıçağı mənə. Atdı, əlimlə vurdum belə, batdı əlimə, qardaş. Atdım qırağa, bu ikinci də atdı mənə, tutdu buradan qolumu. Valih Məmmədov yaralansa da müqavimət göstərib. Daha sonra Zəminə Babayeva rəfiqəsinin yanına gedib. Xanım olduğuna görə itələdim də belə. Qolumu, bıçağı dedim, aralan məni. Fırlandı, çıxdı həyətə. Sonra gördüm xanımın, deyik ki, mənə də vurub Valih. Götürdüm xanımı, çıxdım həyətdən. Başladım, ölüb eləyər də mənim xanımım, kimdir bu, ona bunu, kişi bunu eləməlidir də, mənim borcumdur bu. Çəkiliş zamanı onu da öyrəndik ki, birlikdə yaşayan zərər çəkənlər də məhkumluq həyatı yaşayıblar. Belə ki, 2010-cu ildə Lalə Vəliyeva Valih Məmmədov üçün öz rəfiqəsini öldürüb. Cəsədi gizlincə bastırsalar da, əməllərindən peşman olub təslim olublar. Nəticədə onlara 12 il iş kəsilib. 2009-2010-cu ildən orada bir yerdə tutulmuşuq. Çıxandan sonra o mənlə başqa heç kimi yoxdur. Onu götürmüşəm yağıma. Onu da özüm kimi istəmişəm ki, belə şeylərdən qaçsın. Mənə görə öz rəfiqəsini öldürüb, tutulmuşum. Qeyd edək ki, Lalə Vəliyeva Sabunçu tibb mərkəzinə yerləşdirilib. Daxil olan xəstələrinə Əliyev və Lalə Qiyas qızı 1971-ci il təvəllüdlü, qarının ön divarından daxilə nüfuz etməyən kəsilmiş, deşilmiş yarası, sol saidin və sağ əlin ikinci, üçüncü barmağın yaralanması olub və həmçinin 57 yaşında daxil olan kişidə sol bazı nahiyəsindən kəsilmiş yarası olub. Hal-hazırda həmin kişi evə yazılıb ambulator müalicəyə, qadının vəziyyəti orta ağır stabildir. Hadisəni törətməkdə şübhəli bilinən Zəminə Babayeva isə Xəzər rayon polis idarəsinin əməkdaşları tərəfindən saxlanılıb. Ləman Salihova, Arif Əliyev, APA TV.